Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizi 63 min manata satışa çıxarılan çox gözəl bir 2 mərtəbə 4 otaqlı həyət evimizlə tanış edirəm. Baxın, deyərdim ki, satışda olan ən ucuz evimiz budur. Yəni 2 mərtəbə 4 otaq, cəmi 63 min manata tam təmirli, sənədi hər biri qaydasında olan belə bir gözəl evimiz satışa çıxarılıb. Onu da qeyd edim ki, yanaşı 2 dənə evimiz satışa çıxıb, hər ikisi eyni qiymətə təklif olunur 63 minə. Burası da o evimizdə hələ ki piləkən yığılmayıb deyə, yəni bu biraz ondan necə deyim, yəni piləkəni hazırdır deyə çəkilişi burunda eləyirəm. Amma qeyd edim ki, o evimizin həyəti bundan genişdir. Yəni bunun da yetəri qədər həyəti var. Rahatlıqla 2-3 maşınlıq həyəti var. Amma o evimizin həyəti bundan daha genişdir. Baxın, evimizin böyrünə və arxasına rahatlıqla hərəkət etmək mümkündür. Həyətimizin sol tərəfində gül ağac üçün yer nəzərdə tutulub. Kommunalları haqqında məlumat verim. Kommunallar qazdır, sudur, işıqdır və mərkəzi kanalizasiya sistemidir. Qeyd etdiyim kimi, mərkəzi kanalizasiya sistemi, baxın, su trapı giriş qapısının yanında, giriş qapısı. Onu da qeyd edim ki, evimiz məktəbə, ara supermarketə yaxın bir ərazidə yerləşir. Sənədi hər bir qaydasındadır. Bu qiymətə təklif olunur. Bəzi müştərilərdən gedir ki, yəqin ki, hər hansı bir sənəd problemi var. Xeyr. Onu da qeyd edim ki, evimizdə son tamamlanma işləri gedir. Yəni 63 min manata təklif olunur. O qiymətin içərisində evimiz tam hazır təhvil veriləcək. Aboyna kimi vurulub, tam təhvil veriləcək və qeyd edim ki, qiymətdə endirim də olunacaq. Yəni 63 min manata deyilir, təbii ki, real alıcılarımıza endirimimiz də olacaq. Baxın, həyətinin tam eti vurulub, tam hazırdır. Su xəttini göstərim. Su xətti çəkilib, tam hazır. Və keçək sizi evimizin içərisi ilə tanış edim. Dəyərli YouTube kanal izləyicilərim, evimiz 4 otaqdan ibarətdir. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşaq. İkinci mərtəbədə isə 3 yataq otağı, həmçinin yenə bir sanitar qovşaq. Baxın, evdə son tamamlanma işlər gedir. Hal-hazırda evdə maliyyat işi gedir. Qeyd etdiyim kimi, tam təhvil veriləcək. Maksimum 1 həftə 10 günlük işi qalıbdır. Dəhlizdən içəri daxil olduqda solda ikinci mərtəbəyə qalxan piləkənimiz, sağda isə belə geniş bir qonaq otağımız var. Baxın, geniş bir qonaq otağı və onu da qeyd edim ki, qonaq otağımızın pəncərəsi birbaşa evimizin ön hissəsinə, yəni həyətinə baxır. Tavan hissəsi belə gözəl işlənilir və qeyd edim ki, pəncərələrimiz də şəbəkə pəncərədir ki, bunlar da bir başqa zövq verir. Və birinci mərtəbədə yerləşən mətbəximiz, baxın, mətbəx. Gördüyünüz kimi evdə işıq yanmır, amma günəş işığı rahatlıqla otaqların hər birinə düşür. Və birinci mərtəbədə yerləşən sanitar qovşaq. Onu da qeyd edim ki, hər iki mərtəbədə sanitar qovşaq var. Piləkənin altında belə bir qladovka olacaq. Yəni, bunlar hamısı tam təhvil veriləcək. Və keçək sizi ikinci mərtəbədə yerləşən yataq otaqları ilə tanış edim. İkinci mərtəbədə 3 yataq otağımız və həmçinin yenə bir sanitar qovşaq var. Bəli. İkinci mərtəbəyə qalxdıqda solda yataq otaqları, sağda isə baxın, balkona çıxış, balkon. Solda yerləşən yataq otaqlarımızın biri ilə sizi tanış edim. Gördüyünüz kimi yataq otaqlarımızın biri yetəri qədər genişdir və pəncərəsi birbaşa evimizin, baxın, ön hissəsinə baxır. Qeyd etdiyim və ya qeyd etdiyim ev, yəni bu evimizdə satışdadır. Baxın, bunun həyəti daha genişdir. Yorulmayasınız. Və ikinci mərtəbədə yerləşən digər yataq otaqlarımızdan biri. Baxın, bu yataq otağımız. Qeyd etdiyim kimi, bu işlər hamısı tam təhvil veriləcək. Yəni 63 min manata aboyna kimi, laminatı, qapısı, hər bir işi tam təhvil veriləcək. İkinci yataq otağı. Üzr istəyirəm. Və daha bir. Qeyd etdiyim kimi, 3 yataq otağı var. Və daha bir sanitar qovşaq ikinci mərtəbədə və balkona çıxaq və ətrafı məlumatı bir daha sizə verim. Baxın, balkon, evimizin həyəti yanı sahəsi, evimiz Abşeron masazır qəsəbəsində
Avtobus dayanacağından 100-150 metr aralıqda yerləşir. 2 mərtəbə 4 otaq evimiz 63 min manata sənədi çıxarış qutca tam təhvil veriləcək. Aboydur, qapıdır, laminatdır, film tuşlardır, bu işlər qalıb. Bunlar da zövqə görə, yəni istəyən şəxs öz zövqü ilə aboy seçimin edə bilər. Daha ətraflı məlumat üçün nömrəmi xatırladım sizə 070-330-90. 070-330-90. Kanala abunə olmağı unutmayın ki, paylaşdığımız elanlarımızı bax beləcəniz. İlk siz izləyə biləsiniz. Buyurun.